Artıq bu günləri ayın 9-unda seçki başlayıb. Seçki başlanan kütləvi saxtakarlıq prosesi gedir. Hətta buna saxtakarlıq da demək olmaz. Azərbaycanda hakimiyyətin mənimsənilməsi prosesi gedir. Və Mərkəzi Seçki Komissiyası da daxil olmaqla bütün seçki strukturları hakimiyyətin mənimsənilməsi prosesində iştirak edirlər. Azərbaycan Respublikası Konstitusiyasının 6-cı maddəsinə görə hakimiyyətin mənimsənilməsi Azərbaycan xalqına qarşı törədilmiş ən ağır cinayətdir. Və bu cinayət prosesi hal-hazırda gedir. Bugün səhərdən başlayaraq kütləvi şəkildə bülletinlərin deməli, qutulara tökülməsi və eyni zamanda komissiya üzvləri tərəfindən tökülməsi, icra strukturları tərəfindən tökülməsi, Yeni Azərbaycan Partiyasının müşahidəçi adı ilə, müstəqil müşahidəçi adı ilə məntəqələrdə oturduğu adamlar tərəfindən tökülməsi prosesi baş verir və bunlar başa düşdülər ki, azad, ədalətli, demokratik seçki ilə bizi utmaq mümkün deyil. Ona görə də belə kütləvi seçkiləri saxtakarlığa getdilər və zorla hakimiyyəti mənimsəmək istəyirlər. Bu, deməli, seçkilərin legitimliyini şübhə altına alır və bu seçkilərin nəticələri tanına bilməz. Artıq indiki vaxtda baş verən pozuntuların miqyası o qədər böyükdür, artıq seçki başa çatmamış bunu demək olar. Bütün internet şəbəkələrində, sosial şəbəkələrdə artıq elə video materiallar yayılıb ki, bu video materiallar kifayətdir ki, seçkilərin nəticələri deməli tanınmasın. Hansı addımları planlaşdırırsınız? Azərbaycan Konstitusiyası, qanunları, Azərbaycanın qoşulduğu beynəlxalq konvensiyalar çərçivəsində edə biləcəyimiz bir şeyləri edəcəyik. Aksiyalar gözlənilir mi? Aksiyada vətəndaşın deməli konstitusion hüququdur, bu da istisna edilmiş.